İncil Teranın de Ekonomist jurnalı Türkiyənin Avropa Birliyinə üzv edilməməsinin səbəblərini yazıb. Telegraf.com xəbər verir ki, nəşir Avropalıların çoxu böyük müsəlman xalqının yaşadığı dövləti Brüsseldə görmək istəmir. Jurnal Türkiyənin Avropa Birliyi ölkələrindən daha böyük və əhalisinin əksəriyyətinin müsəlman olduğunu qeyd edib. Bir çox Avropalı seçici belə bir xalqın Avropa Birliyinə daxil olma ehtimalından qorxur. Bir sözlə demokratik durumun nə olursa olsun Türkiyənin Avropa Birliyi-ndə görmək istəmirlər. Məqalədə Əfqanistandən Avropaya qaçqın axınına da diqqət çəkib və Türkiyə prezidenti Rəcəb Tayip Ərdoğanın bununla bağlı açıqlamasında diqqət çəkilib. Türkiyə prezidenti Rəcəb Tayip Ərdoğan ölkəsinin Avropanın sığınacaq anbarı olmayacağını dedi. Türklərin əksəriyyəti bu fikirdədir.